Buyur. Adı uzu deyin ana, nene. Ne para? Ne yedi? Ne problemdi? Problem. Buyurun, buyurun. Deyin probleminizi. 5 nəfərəm. Bax, 5 nəfərəm. Mən özüm də xəstəyəm. Bilim bunu, mənə ev lazımdır. 5 nəfərə ev lazımdır ki, məni də baxan ola. Mənə sərəncam eləyim, bilmirəm. 3 otaqlı evimi verim. İstəyir hardan, hara yazıram. Xəbər yoxdur, cavab vermişdir. Mən də prezidentə də yazıram. Hara desin, gəlin bu uçuq yurtda mən, biçimdə yıxılmışam, sınıbdır bu qış. Mən qalmışam solaq. Mənə baxan lazımdır. Bu 5 nəfəri evim verir, mən də onlarla bərabər yaşayıram. Hardan var mənə 3 otaqlı evim? Siyahı almıblar, qapşı. Araşdırın, verin 3 otaqlı.